Azərbaycan xalqının ən ağrılı problemi olan Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllində Türkiyə xalqı və dövləti həmişə Azərbaycanın yanında olub. Bunu Milli Məclisin sədri Oktay Əsədov Bakıda Türkiyə Cumhuriyyətinin elan edilməsinin 96-cı il dönümü ilə bağlı keçirilən rəsmi qəbulda çıxışı zamanı deyib. Türkiyənin Dağlıq Qarabağ barədə siyasətinin açıq və birmənalı olduğunu bildirən spiker deyib ki, xalqlarımızın birliyi və bərabərliyi əsrlərin sınağından çıxıb. Azərbaycan prezidenti İlham Əliyevin təbriklərini çatdıran spiker Oktay Əsədov Azərbaycan-Türkiyə dostluq və qardaşlıq münasibətlərinin sarsılmaz olduğunu vurğulayıb. İqtisadi sahədə, ticarət sahəsində, elm təhsil sahəsində, humanitar sahələrdə, bütün sahələrdə hələ də kifayət qədər potensialımız var ki, bu əməkdaşlığı daha da gücləndirməliyik. Dünyada beynəlxalq hüququn tamamilə çöktüyü, beynəlxalq təşkilatların böyük ölkələrin maraqlarına xidmət etdiyi bir dövrdə haqlarını qorumağın, haqlarımızı qorumağın tək bir yolu var, güclü olmaq. Bu güc isə birlikdən keçir. Azərbaycan-Türkiyə birliyi nə qədər güclü olarsa, Azərbaycan da daha güclü olacaq regionda, Türkiyə də daha güclü olacaq. Azərbaycan-Türkiyə xüsusilə təhlükəsizlik və ərazi bütövlüyü məsələsində hər zaman bir-birini dəstəkləyib. Hər iki ölkə arasında etibarlı dost və qardaş əlaqələri münasibətlərin inkişafına rəvac verir. Bir kəmər, bir yol projesi. Kitaydan başlayan, Avropaya, Portokolaya qədər gidən bir projədən danışırıq. Bu projədə Azərbaycan üzərinə düşən bütün hissələri götürüb, Türkiyədə götürüb. Artıq bu bir kəmər, bir yol projesində sözünü deyən iki güclü ülkəyik biz. İki ülkə yan bəyan olanda inkişafı hızlandırırlar və inkişafa güc verirlər. Və xalqlar da bunu yapırlar. Bugünkü bayramın bilirsiniz mi? Bugünkü bayram Azərbaycanın bayramıdır, Türkiyənin bayramıdır, Türk dünyasının bayramıdır. 96-cı illimiz mübarək. Qeyd olunub ki, bugün Azərbaycan və Türkiyə arasında bütün sahələrdə, o cümlədən siyasi, iqtisadi, enerji, nəqliyyat, ticarət, humanitar, regional təhlükəsizlik, hərbi və digər sahələrdə əməkdaşlıq ən yüksək səviyyədədir. Türkiyənin Dağlıq Qarabağ məsələsində Azərbaycanı dəstəkləməsi ölkəmizin regionda gücünü artırır. Nailə Həsənova, Rüfət Ələkbərov, CBC.